Orta əsrlər dövründə Azərbaycanda 4 adda regional mimarlıq məktəbləri formalaşdı və məşhurlaşdı. Bunlar da Şirvan, Aran, Marağan Axçıvan və Qəzvin Həmədan kimi məşhur oldu. Və deyim ki, bu regional mimarlıq məktəblərinin özlərində daxilində yerli mimarlıq məktəbləri yarandı. Məsələn, Şirvan mimarlığında Bakı Abşeron mimarlıq məktəbi, deyək, Ara mimarlığında Qarabağ mimarlıq məktəbi, Naxçıvan Marağada deyək ki, Əcəmi mimarlıq məktəbi və s. Bu yerli mimarlıq məktəblərinin içərisində də deyək ki, məşhur mimarlar ki, fəaliyyət göstərirdi, onlar özlərinin mimarlıq məktəbini yaratdılar. Məsələn, Ara mimarlıq məktəbində Qarabağ mimarlıq məktəbi yarandı və Qarabağ mimarlıq məktəbinin daxilində memar Kərbəlayı Səfxan Qarabağı kimi məşhur memar çıxdı ortalığa və özünün yaradıcılığı ilə özünü təsdiqlədi, memarlıq məktəbini təsdiqlədi. Memar Kərbəlayı Səfxan Qarabağı 1817-ci ildə Şuşadan adan olub. O, Sultan Hüseynin oğludur və Şuşanın məşhur bənnalarından olubdur. Söz yox ki, bu deyək ki, atasının bənna olmasında bu memarın yetişməsinin rolu böyük olub. O istiqaməti bu uşaqlıq dövründən görüb, atasının yaxşı köməkçisi olub. Memar Kərbəlayı Səfxan Qarabağı özü inşa işləri aparanda, deyək ki, layihələr işləyəndə onun evladları ona yaxından köməkçi olublar. Memar Kərbəlayı Səfxan Qarabağı 1869-cu ildə Şeyx İbrahim türbəni rekonstruksiya eləyib, 4 minarəli məscid şəklində indi gördüyümüz Bərdədəki o məscid formasına salıbdır. Onun o ilk yaradıcılığı kimi, ilk deyək ki, o sənət uğurları orada görünür. Bir oğlu və iki nəvəsi dindar idi. Nəcəfdə və Xorasanda ali ruhani təhsil almışlar. Onlardan böyüyü Axund Molla Mustafa idi ki, bu məscidin bünövrəsini qoymağa təşəbbüs göstərmişdi. Əvvəlcə məscidin bir mərtəbəsi tikilir, lakin tikinti Axund Molla Mustafanı qani eləmir. Məscidin dəbdəbəli alınmasını təmin etmək üçün Şuşada möhtəşəm məscidlərin tikintisini həyata keçirmiş Kərbəlayı Səfxan Qarabağını dəvət edirlər və o bu dəvəti məmnuniyyətlə qəbul edir. Öz ustaları ilə birlikdə Ağdama gələrək bu məscidin ikinci mərtəbəsinin tikintisinə başlayır. Məscidin tikintisində deməli istifadə olunan daşlar Şahbulaq karxanasından gətirilirdi. O daşlar, sütunlar gördüyünüz kimi məscidin içərisində hündür, böyük sütunlar var. Onları at arabalarla daşımaq mümkün deyildi. Ona görə də ustalar belə bir fən fikirləşmişdilər ki, öküzlərə şaxları qoşurdular, ağac budaqlarını, iri ağac budaqlarını qoşurdular. Həmin o daş parçalarını, qaya parçalarını o şaxların üzərinə yerləşdirirdilər və öküzlərin vasitəsilə sürüyüb gətirirdilər və burada yonub istifadə edirdilər. Və belə bir əziyyətlə bu məscid başa gəlmişdi. Həm də məscidin tikintisində yumurtanın ağından geniş şəkildə istifadə olunub. Məhz ona görə də həm Şuşadakı, həm Ağdamdakı cümə məscidləri dözüb bugünə qədər qalıbdır. Bu da Kərbəlayı Səfxan Qarabağının memar bacarığının nəticəsi idi. Ağdam məscidini tikəndə Tatarlar o məscidlə maraqlanırlar və memarı dəvət edirlər Odessaya. Odessada Kərbəlayı Səfxan Qarabağı Odessa Tatarlarına məscid tikir. O Kərbəla səfərindən qayıdanda Aşqabadda o ləngir 6 ayın müddətinə Aşqabadda yaşayan Qarabağlara Qarabağlar adlı məscid inşa edir. Gövhər ağanın diqqətini çəkir bunun yaradıcılığı və onu dəvət edir ki, mən istəyirəm bir neçə burada tikinti işləri aparasan, elə məscidlər tikəsən.
Onun ilk Şuşadakı məscidi, həmən bu indi qarşısında dayandığımız aşağı Gövhər Ağa məscididir ki, və onu inşa eləyir. Sonra yuxarı Gövhər Ağa məscidini inşa eləyir. Deyim ki, yuxarı Gövhər Ağa məscidinin yerində əvvəllər İbrahim xanın dövründə gözəl, möhtəşəm, günbəzli bir məscid olmuşdu. Onun şəkilləri təəssüf ki, dövrümüzə gəlib çatıb. Amma sonra onun yerində, görünür o dövrünün deyək ki, tələbatını ödəmədiyinə görə, ola bilər ki, müəyyən uçqunlara məruz qaldığına görə Səfixan o yuxarı Gövhər Ağa məscidini həmin məscidin yerində inşa eləyir. ...1882-ci ildə o gördüyünüz bu yuxarı Gövhər Ağa məscidi. İbrahim xanın qızı Gövhər Ağa bəyim sifarişindən tikilmişdi. Əvvəllər 1767-ci ildə, yəni 18-ci əsrdə bu məscidin yerində məscid var idi. Ancaq 1882-ci ildə qızı Gövhər Ağa bəyim bu məscidi yenidən Kərbəla Səfixan Qarabağıya sifariş elədi. 1883-cü ildə bu binanı həm layihələndirib, həm bunun tikintisinə rəhbərlik edibdi. Və bundan sonra təxminən Şuşada olan 17 məhəllədə olan məhlə məscidlərinin əksəriyyətini Kərbəla Səfixan Qarabağı inşa elətdirirdi. Mən müqayisə üçün deyirəm, bu, indi qarşısında durduğumuz aşağı Gövhər Ağa məscidinin siz fasadına fikir versəniz, onun orada tağbətləri üçdür. Yuxarıdakı məscidin də tağbətləri üçdür. Buradakı tağbətlər yuxarıdakına bənzəmir. Məsələn, bu onu göstərir ki, memar yeni-yeni tikinti işləri aparanda sadəcə əvvəlkilərin təkrarlamır. O, novatorcasına yanaşır o məscidlərə. Baxırsınız, buradakı məscidin deyək ki, o girişlidəki o portalının o deyək ki, o 3 dənə tağ bəndinin yandakılar orada görürsüz yarım dairə şəklindədir. Ancaq ortadakı oxvari tağ bəndlərdir. Amma deyim ki, oxşar cəhətləri də çoxdur. Bu memarın bir növ o imzasını göstərir. Memarlıq üslubunu göstərir. Məsələn, onun sütunlarına baxın. Eyni ilə yuxarı Gövhər Ağa məscidindəki sütunlardır. Eyni ilə Saatlı məscidinin sütunlarıdır. Səfixanın yaratdığı məscidlər ümumiyyətcə tikinti işlərində o deyək ki, bayağı bədii elementlərdən, bəzə elementlərdən istifadə etməyib. Onun konstruksiyası özü konstruktiv gözəlliyə malikdir. Yəni bir daxildə bir onun interyerinə bir fikir verirsiniz. Onun günbəzləridir. Sonra o deyək ki, sütunlardır, daxili qoyulmuş sütunlardır. O sütunların üstünə görürsüz belə o tilləri iti şəkildə olan tağbətlərdir, günbəzlərdir. Bunlarla o bir növ daxili interyerin deyək o bədii elementlərini biruzə verməyə çalışır. Divarlarda çox ornamentlərdən bu memar istifadə eləməyib. Yuxarı Gövhər Ağa ilə deyək ki, paralel bərabər şəkildə o Saatlı məscidini də inşa etmişdi. Şuşada çox saylı binaların inşasında və memarlıq layihələndirilməsində Kərbəla Səfixan Qarabağının böyük zəhməti olubdur. Şərq üslubunda olan memarlığı tamamilə tam dəstgah öyrənməklə bərabər, əxs eləməklə bərabər, eyni zamanda özünün bir məktəbini də yaradıqdır onun içində. Onun hər hansı bir tikdiyi bir binaya baxılanda orada onun dəstəxətli osatları görsənir. O zat bilinir ki, Kərbəla Səfixan Qarabağının bu layihəsi əsasında tikilibdir. Aşağı Gövhər Ağa məscidində portal hissəsinə baxanda, yuxarı Gövhər Ağa məscidində portal hissəsinə baxanda, burada o qədər simmetriya, ahəng görürsən ki,
Və yer, fəza quruluşu bu məscidlərdə tamamilə özünü əks elətdiribdir. Və nəzərinizə çatdırım ki, bu məscidlər bərkisli materialdan tikilibdir. Granit xarakterli yerli qaya daşlarından tikilibdir. Bu çox ağır zəhmət tələb edən tikililər olubdur. Abdal Gülablı kəndindəki olan hamam səfxanı bizə bir daha başqa, deyək, məscidlərdən başqa tipli binalar tikmək məsələsini də ortaya qoydu ki, yəni biz bu gördük ki, memar gözəl hamamlar da tikə bilər. Və deyim ki, Füzuli rayonunun mərkəzində, Füzuli şəhərinin mərkəzində Hacı Ələkbərin məscidi, Hacı Ələkbərin tikdiyi məscidi də memar Kərbəlayı Səfxan tikibdi. Sonra Qoç Əhməti kəndində olan məscid memar Kərbəlayı Səfxan Qarabağın idi, eləcə də elə Horadiz kəndindədir. Baxırıq ki, bu memarın memarlıq üslubu tək Şuşa ilə, tək Ağdamla, tək Füzuli ilə bitmir və ondan ətrafındakı olan sonradan tikilmiş, məsələn, məsciddə də bax bu memarın o daxili interyer xüsusiyyətləri, konstruktiv xüsusiyyətləri sonraki inşa olan məscidlərdə biz onu görürük. Məsələn, Füzuli rayonunda olan bir neçə məscidlərimi görmüşəm, daxili strukturu eyni ilə Səfxanın dikdiyi məscidlərin daxilidir. Səfxan 1910-cu ildə Saatlı məscidinin minarəsini tikəndə orada bərpa işləri aparmış, o oradan yıxılır və 9 gündən sonra rəhmətə gedir. Kərbəlayı Səfxan Qarabağı 1910-cu ildə Şuşa şəhərində vəfat edibdi. Və ondan qabaq, təəssüflər olsun ki, iki oğlu olubdu, onlar vəfat eləmişdilər və onun vəsiyyətində deyilibdi ki, məni oğlanlarımın yanında basdırın. Şuşanın məşhur qəbirsanlığı Mirzə Həsən qəbirsanlığında onu dəfn ediblər. Çox təəssüflər olsun ki, erməni işğalı vaxtı ermənilər həmin qəbirsanlığı dağıdıblar. Çox böyük itkilərə məruz qalıb. Təxminən elə hesab edin ki, qəbirsanlıq yox vəziyyətindədir. Orada nə varsa, daşların əksəriyyətini götürüb aparıblar. Bəzi yerləri də elə hesab edin, traktoru salıb oraları şumlayıblar. Bax, o vəziyyətdə qalıbdır. Cəhd elədim ki, o qəbirsanlıqda nəyisə axtarın. İndi bizim əzizlərimiz də yatır. Kərbəlayı Səfxan Qarabağı oradadır. Ondan sonra Növrəz qəbri oradadır. Düzdür, bəzilərin getdim, yerini tapa bildim. Amma Kərbəlayı Səfxan Qarabağının məzarını mən tapa bilmədim orada. Yəqin ki, bizim tədqiqatçılar, bizim alimlərimiz, memarlarımız o işlə məşğul olacaqlar. O böyük sənətkarın, böyük memarın qəbri tapılacaqdır və ona orada elə bilirəm ki, qədir bilən Azərbaycan xalqı tərəfindən bir abidə ucaldılacaqdır. Sovet hakimiyyəti Azərbaycanda qurulandan bir neçə il sonra Gövhər Ağa məscidində axırıncı demək olar ki, ibadətlər oldu, namazlar qılındı və 1924-cü ildən 1990-cı il 20 yanvar hadisələrinə qədər yuxarı Gövhər Ağa məscidi və təbii olaraq Şuşa şəhərində olan bütün məscidlərin hamısı Sovet repressiyasına məruz qalaraq bağlandı. Müxtəlif təyinatlı obyektlərə çevirdilər. Yuxarı Gövhər Ağa məscidi də Diyarşünaslıq muzeyidir. Bilirsiniz ki, Şuşa çox məscidli bir şəhərdir. Yəni, burada hər bir məhəllənin özünə aid məscidi var idi. Yuxarı Gövhər Ağa məscidi və aşağı Gövhər Ağa məscidi, Saatlı cümə məscidləri də şəhərin mərkəzi cümə məscidləri idi, cami məscidləri idi. Şuşalılar intizardaydılar, məscidin nə zaman açılacağı
səbirsizliklə gözləyirdilər. Həmin illər Şuşa Dağlıq Qarabağ Muxtar Vilayətinə aid olan bir şəhər olduğu üçün ermənilərin və təbii Sovet hakimiyyətinin təsiri nəticəsində bu məscidi açmaq və məscidin öz qutsal təyinatını yerinə yetirmək heç cür mümkün olmadı və 1990-cı ildə 20 yanvar hadisəsi baş verdikdə ilk dəfə olaraq, yəni Sovetlər dönəmindən məscid əhalinin ibadətinə, ibadət etməyinə verildi. Repressiyanın ağır nəticələrini ailəmiz elə sarsıntılarla keçirmişdi ki, məscidə bir müddət bizim gəlib gedişimizə maraq göstərmirdilər. Çünki bizim taleyimiz üçün qorxurdular ki, birdən həmin o nəticələr yenidən özünü göstərə bilər. Və ona görə də 17 yaşına qədər mən Ağdamda yaşamışam, sonra ali təhsil üçün Bakıya getmişəm. O vaxta qədər də məscidə gəlməmişəm. Çox təəssüf edirəm. 90-cı illərdə də Xocalıdan, Xocalı ətrafındakı kəndlərdən gələn şəhidlərin hamısı burada son mənzilə yola salındı. Ağdam məscidi kimi Azərbaycanda mən deyərdim ki, ikinci bir məscid, Niskilli məscid yoxdur. Ağdam məscidi 6600-dən çox şəhidin qarşılayıb, yola salıb. Ağdam məscidindəki o niskil divarlara hopub və deyərdim ki, o uzun illərdə lap təmir olunsa da, nə qədər keçsə də, məncə o tarix bu divarlarda daim yaşayacaqdır. Gövhər Ağa məscidi bir çox tarixi hadisələrin şahidi olmuşdur. 1905-1906-cı illərdə, 1918-1920-ci illərdə bu məsciddə çox böyük tarixi hadisələr baş vermişdir. Bildiyiniz kimi, bax, yuxarı Gövhər Ağa məscidinin sağında, solunda olan qəbirlər 1905-6 və 1918-20-ci illərin qanlı hadisələrdə şəhid olan şuşalıların məzarlarıdır. Burada 1918-20-ci illərdə də Türk əskərlərinin də məscidin həyətində dəfn olublar. Əsas tarixi hadisələrdən biri 1905-ci ildə Qarabağın sonuncu şeyxi Mərhum Şeyx Azmolla Şükür Ağa Məhərrəmzadənin Qarabağ ziyalılarını bu məsciddə qəbul edib, Şuşa şəhərinin müdafiəsini təşkil eləmək üçün burada bir qərar qəbul elədilər və iki istiqamətdən şəhərimiz müdafiə olunurdu erməni daşnaqlarından. Birinci səngərlərə Mərhum şeyxin özü və oğlanları başçılıq edirdi. Digər bir səngərlərə də mərhum Şuşalı Məşədə Abuş bəy. Bundan sonra 1990-cı ildə 20 yanvar hadisələri ilə əlaqədar olaraq məscidimiz Gövhər Ağa məscidi fəaliyyətə başladı və Bakıda telestudiyanın enerji blokunu Sovet əskərləri partlatdıqlarına görə ki, burada xalq, insanlar informasiyasız qalsınlar, məlumatsız qalsınlar. Şuşa telekanalı vasitəsilə 40 gün ərzində bax, bu məsciddə şəhidlərimizə matəm mərasimi verildi və ardı ilə də sonraki illərdə 1992-ci ildə Şuşa mənfur düşmənlərimiz tərəfindən işğala məruz qaldı. İşğala məruz qaldığı vaxtdan, işğaldan azad olunan günə qədər də bütün işğal altında olan rayonlarımızda, kətlərimizdə, məxsus olaraq Şuşada olan dini abidələrin hamısı
böyük təhqirə məruz qaldı, dağıntılara məruz qaldı. Elləri var idi ki, tamamilə söktülər, yandırdılar, məhv elədilər. Bu məscidlər, ibadətgahlar, bu ocaqlar, bunlar böyük tarixi əhəmiyyət daşıyır. Bu təkcə Azərbaycan xalqının tarixi milli sərvəti deyil, bu dünya əhəmiyyəti daşıyan abidələrdir. Görün, mənfur düşmən məcidinə günə salıb. Bizim bütün dini abidələrimiz düşmən tərəfindən dağıdılıb. Dünya 30 il ərzində buna səssiz qalıb. Dəfələrlə biz bu məsələni qaldırmışdıq. Beynəlxalq kürsülərdən qaldırmışdıq. Tarixi dini abidələrimiz dağıdılıb, təhqir edilib. Dəfələrlə o videoları biz göstərirdik. Ağdam məscidi, Şuşa məscidləri, digər o vaxt işğal altında olan məscidlərin vəziyyətini göstərərək deyirdik ki, mənfur düşmən bizim dini abidələrimizi dağıdıb, təhqir edib. Yuxarı Göhərağa məscidində mən 2007-ci ildə bura səfərim zamanı mən burada olmuşam. Buranın içərisi darmadan dağılmışdı. Mehrab hissəsi, sütunlar qoparılmışdı. Onun balkon hissəsi var, ora dağıdılmışdı. Minare ortasından deməli snaryatla vurulmuşdu, minare əyilmişdi. Bura bir gündüydü ki, mən baxanda öz-özümə məhdəl qaldım ki, yəni insanın əli gələrmi ki, belə bir abidiyə hansısa zəfər yetirsin, bir onu dağıtsın, onu uçursun, onu məhv eləmək istəsin. İndi o suala gəlin ki, bəs bunlar niyə bax bu qədər iqtisadiyyatı zəif ola-ola bu şəhərdə bir daşı daş üstünə qoya bilmirlər də? Bunlar iqtisadiyyat axı yoxdur. Hamısı çox pis gündə yaşayan adamlar olubdur. Ha, bəs nədən ötəri bu məscidi fikirləşdilər ki, buranı biz bərpa edəyik? Bunlar mütəxəssislər çağırdılar. Niyə? Bura bir başqa millətlərdən çoxlu jurnalistlər gəlirdi. Onların işğal dövründə də gəlirdi. Hər yerə baxırdılar. İndi görürsünüz ki, aşağı Göhərağa məscidində əllərin əllərinə də vurmuyorlar. Əllərin bir dənə belə bərpa işi görmüyorlar. Daşı daş üstünə qoymuyorlar. Niyə? Ora bir balaca, buradan 150 metr aşağıdır, gizlənmiş haldadır orada. Ora görsənmi? İndi gələn yəqin ki, jurnalistdir, gələn politoloqdur, gələn müxtəlif qonaqlar gəlir. Onlar bu şəhərin mərkəzi hissələrində gəzirdilər. Axı bu abidiyə qıymaq, tarixi memarlıq abidəsin, axı qalıbdır bunun minarələri yerində damba uçmuş vəziyyətdədir, başqa yerlər hamısı dağılmış vəziyyətdədir. Ha, bunlar özlərin humanist göstərməkdən ötəri, bunlar özlərin dünya yalandan onların gözünə girməkdən ötəri, sırmaqdan ötəri. Bunlar fikirləşdi ki, neyniyək? Ha, bax bu məscidi bərpa eləyək və adını da qoyaq, bura Fars məscidi olubdur. Söhbət bundan ibarətdir. Yəni biz müsəlman abidələrinə, müsəlman dini abidələrinə heç bir vaxt ziyan vurmarıq. Bu məscidi bərpa eləyərkən müəyyən qazıntı işlər aparılıbdır. İndi bunu niyə aparıblar, mən onu dəqiq deyə bilmərəm. Ancaq bilirsiniz ki, bir yeri dəqiq qazılanda onun bünövrəsində bir sarsıntı əmələ gəlir. O möhkəmlik orada hardasa itir. İndi o bir daha yoxlanılmalıdır. Əgər müəyyən küsur tapılsa, müəyyən əgər hiss olunsa ki, müəyyən çatlar əmələ gəlir, müəyyən çat ola bilər, onda oraları möhkəmləndirmək lazım olacaqdır. Elə bilirəm ki, ondan da Kərbəla Səfixan Qarabağının bu şah əsəri əsrlər boyu qalacaqdır. İldən sonra mən yenidən Şuşaya qədəm qoydum. Sağ olsun Müzəffər ordumuz, Ali Baş komandanımız ki, bax bu sevinci bizə bəxş elədi. Bir adam gözü yaşarır bura gələndə, o göz yaşları sevinç göz yaşlarıdır. Ancaq abidələrə baxırıq ki,
Burada bilirsiniz vandallar həyata keçirilib, ermənilər dağıdıblar buranı. Baxırsınız abidəni nə kökə qoyublar. Abi bu Allahın evidir. Yəni bu bir ictimai bir binadır, bu məsciddir. İndi hansı dinə mənsubdur, onun nə dəxli var ki? Yəni bax bu qəmlənməyimizin də səbəbi buradakı bu dağıntıları görməkdir. Sağlı olsun tezliklə bunlar hamısı bərpa olunacaqdır. Əvvəlki vəziyyətinə qaytarılacaqdır. Yenə Şuşa əvvəlki kimi davam edəcək öz yaşayışını, öz fəaliyyətini və deyək ki, biz vaxtilə 19-cu əsrdə buranı Qafqazın konservatoriyası adlandırmışlar. Şuşa ümumiyyətcə məşhur olub vaxtilə. Burada məşhur adamlar çıxıblar, məşhur insanlar yetişiblər, ədiblər yetişiblər və o mən inanıram bundan da sonra davam olunacaqdır. Ağdam Cümə Məscidi bugün Ağdamda qalan yeganə üstü örtülü tikilidir. Kənardan gələndə yeganə sağ salamat minarələri görəndə insan istər istəməz bir qədər həyəcanlanır. Başqalarına bəlkə də başqa cür təsir, amma bizə Ağdam Cümə Məscidi babalarımızın nəfəsi hopmuş, isti bir ocağı xatırladır. Çünki yurt yuva deyəndə adam isti ocağı düşünür. İsti ocağa gəlirsən, isti ocaq insanı çəkir, gətirir, harada olsa çalışırsan ki, o isti ocağa qaçasan. Amma indi o isti ocağımız yoxdur. Məzarlarımız yoxdur ki, gedək biz onu ziyarət edək. Babalarımızın məzarı, yeri itib artıq, bilinmir hardadır. Amma yeganə bizə nişangah qalan yer, ümid yeri bu məsciddir ki, burada biz babalarımızın nəfəs verdiyi, aldığı bir məkan var və bu bizə isti görünür, sığınacaq yeri görünür, ümid yeri görünür ki, biz burada bir qədər təsəlli tapırıq ki, heç olmasa onların burada bir nişanəsi var. ...1992 ilin may ayında Şuşa şəhəri işğal olundu və mən də o zaman 17 yaşım vardı, gənc idim. 30 ilə yaxın bir devirdə hər bir Şuşalı, hər bir Qarabağlı, hər bir Azərbaycanlı kimi mən də doğma şəhərinin intisarındaydım ki, şəhərimiz işğaldan azad olunsun. Bu vətən torpağını işğaldan azad edən şəhidlərimizə, vətən şəhidlərinə Allahdan rəhmət diləyirəm. İşğaldan azad olundan sonra mən birinci dəfədir, birinci səfərimdir doğma şəhərimə gəlirəm. Və yolda gördüklərim, şəhərə daxil olanda gördüklərim, yəni qısa bir müddət ərzində çox böyük işlər görülüb və inanıram ki, inşallah Cənab Prezidentin sayəsində dövlətimiz hər bir işğaldan azad olunan kəndimizi, rayonumuzu və Şuşa şəhəri də məxsus olmaqla istənilən bir şəkildə, arzu olunan bir şəkildə abadlaşacaq və bütün həm Şuşalıların, həm digər vətəndaşlarımızın könlünü oxşayacaq.